Salam uşaqlar, mən sizinlə indi 16 və 17-ci səhifədəki misallarla davam eləyirəm. 16-cı səhifədə burada tərəzilərin şəkilləri var. Onunla başlayırıq. 16-cı səhifədə başqa misal olmadığından 7 ilə başlayır uşaqlar. Burada tərəzilərin qolları deyirik, bu mərkəzdən kənarlara, sağa və sola tərəf olan hissələrə tərəzinin qolları. Tərəzinin qolları bərabərdirsə, əgər bunlara da tərəzinin gözü, məcazi mənada işlədilən sözdür, tərəzinin gözü. Tərəzinin gözləri bərabərdir. Tərəzinin qolları düz bir formada açılıbsa, deməli, bunların tərəzinin gözlərində olan yüklərin qramı da göstərilib. Yəni, sol tərəfdə nə qədər neçə qramdırsa, sağ tərəfdə də o qədərdir. Sol tərəfdə 2 dənə x üstəgəl 3 bərabərdir 45. Deməli, tənliyimiz olacaq 2x üstəgəl 3 bərabərdir 45. İkinci tərəzidə yenə də burada bərabərdir. Çünki tərəzinin qolları düz xətt boyunca açılıb. Burada deməli, düz xətt boyunca açılıbsa 60 qrama bərabərdir. Nə 60 qrama bərabərdir? 3x üstəgəl 6 bərabərdir 60 qram. Burada yükün yerini dəyişiblər. Biz isə tənliyin qaydasına görə x-i sol tərəfdə yazaq. 3x üstəgəl 6 bərabərdir 60 qram. Burada da yenə tərəzinin sol tərəfindədir. X aid olan x böl 4 üstəgəl 7 bərabərdir 27. Bax, bu tənliklər idi, mən şifahi dedim. X böl 4 üstəgəl 7 bərabərdir 27. Bax, bunlar tənliklər. İndi mən bu tənlikləri dəftərdə yazmışam. Artıq tənlikləri eləməli siz bilirsiniz. 2x üstəgəl 3 45, 3x üstəgəl 6 60. Bunları tərəzinin sol və sağ tərəfindəki əşyalara görə, çəki daşına görə bu 3 tənliyi qurub həll eləmişəm. Siz tənliyi eləmək qaydasını bilirsiniz uşaqlar. Bunları hazır formada eləmişəm. Misal 8-də də yenə də həmin qaydada. Burada misal 8-in birinci, ikinci tənliyini eləmişəm burada. Daha doğrusu mən bunu izahla bir video çəkmişəm. Video pozulduğundan tezdən bir də çəkmədim. Hazır izahsız. Bu 8-in digər misallarının üzərində mən bu tənlikləri izah eləyəcəyəm. Yoxlanmasıdır, Y hərfi ilə göstərilir. Burada isə 8-in ardıdır. 8-in ardından 2 dənə toplanan verilib, cəm verilib. Toplananlardan biri məchuldur. Tənliyin qaydasına görə bilirsiniz ki, məchul toplananı, yəni x-i tapmaq üçün cəmdən verilən toplananı çıxmaq lazımdır. 12 tam 10-da 5-dən çıxıram 2-də 1-i. 2-də 1-i. 2-də 1-i onluq kəsirə çevirmək qaydasını da mən öyrətmişəm sizə. Uşaqlar, bunu bir daha 2-də 1-i də biri onluq kəsir formasındadır bizə verilənlər. Biri isə adi kəsir formasında. 2-də 1 belə olur. Onluq kəsirə çevirəndə. 10-a çevirmək üçün bunu mən 5-ə vururam. 2 vur 5, 1 vur 5. Bərabərdir 10-da 5. Bu da 0 tam 10-da 5. Bu 2-də 1-in yerinə mən indi 0 tam 10-da 5 yazacağım. X bərabərdir. 6x-dir burada. 6-nı yaddan çıxarmışam. 12 tam 10-da 5 çıxılsın. 0 tam 10-da 5. 12 qalacaq. 12 tam 10-da 5-dən 0 tam 10-da 5 çıxsam 12 qalacaq. 6x bərabərdir 12. X bərabərdir 2-dir. Yəni 12-ni 6-ya bölürük, 2 düşür. Tənlikləri siz birinci sinifdən bəri mən sizə öyrədirəm. Yenə də burada azalan, çıxılan fərq. Azalan məchul olandan fərqlə çıxılanı toplamaq lazımdır. Azalan, çıxılan fərq. 2 tam 10-da 9 ilə 3 tam 10-da 1-i toplayacağım. 2x, 2 vur x-dir daha doğrusu bərabərdir. 2 tam 10-da 9 üstəgəl 3 tam 10-da 1. Bu da 6 eləyər. 2x bərabərdir 6.
x bərabərdir 6 bölünsün 2. X bərabərdir 3'ə. Yoxlaması için yerimiz var. Buradan xətt çəkib yoxlamasını da yazıram. Yoxlamasını yazanda tənliyin əvvəlinə baxıram. Bu tənlik verilmişdi bizə. Harda x var, yerinə 3 yazacağım. Çünki x'i 3 tapmışam. 2 vurulsun 3, çıx 3 tam onda 1, bərabərdir 2 tam onda 9. Doğrudan da 6'dan 3 tam onda 1 çıxsam 2 tam onda 9 alınır. Burada mən bu iki tənliyin arasından belə qırmızı xətt çəkirəm ki, bunun yoxlaması yoxdur. Amma bu tənlikdə yer oldu, yoxlamasını da yazdım. Siz özünüz yaza bilərsiniz. Çünki misalın şərtində yazılıb ki, yoxlamasını da yazın. Yenə də toplananlardan biri məchuldur. Digər biri məchuldur. Bax, bu məchuldur. Biri isə məlumdur, verilib. 13'dən 5'i çıxıram. 4x və yaxud da cəmlə verilən toplananı çıxıram. 13 çıxılsın 5. 4x bərabərdir 8. X bərabərdir 8 bölü 4 2 eləyər. Yoxlanması. Harda mən birinci tənliyimizin şərtindən x yerinə 2 yazacağım. 4 vurulsun 2, üstə gəl 5 bərabərdir 13. Doğrudan mı 13 eləyir bu tərəf? 4'ü 2'ye vursam 8, üstünə 5 gəlsəm 13 bərabərdir 13'ə. Əslində yoxlanmada 2 cərgə yazılır. Bax bu qaydada. Yenə toplananlardan birinci toplanan məchuldur, digər iki toplanan verilib. Onda 2, 0 tam onda 2 mən burada çevirdim uşaqlar. Yoxsa yox, onda 5, 2'də 1'i çevirdim. 0 tam onda 2'ni çevirəcəyəm adi kəsrə. Onda 2 bərabərdir. Budur da onda 2. Bizim burada 5'te 13 var. Ona göre bunu ixtisar eləyirəm. 1, burada qalır 5. Onda 2, 5'te 1 deməkdir. Onda 2, 5'te 1 deməkdir. Deməli, bu 0 tam onda 2'nin yerinə 5'te 1 yazacağım. 4x bərabərdir 5'te 13 çıxılsın 5'te 1. 4x bərabərdir 5'te 12. 5'te 12 eləyir. 5'te 13'dən 5'te 1'i çıxdım. 4x bunu aldım. X bərabərdir 5'te 12 böl 4'ə. 12 böl 4'ə. Şimdi ben burada bölmeye, tənliyin içində bölmeye yer ayrılmır. Ümumiyyətlə olmaz. Şu qaralamada eləyirəm uşaqlar sizin üçün. 5'te 12 bölünsün 4'ə. 5'te 12 bölünsün. 4'ü belə yazıram. 4 bölünsün 1. Elə 4 deməkdir də bu. Bu da bərabərdir. Birinci kəsri olduğu kimi yazıram. 5'te 12. İkinci kəsiri bölmə, ümumiyyətlə kəsirlərin bölmə qaydasıdır bu. Vurma ilə əvəz eləyirəm. 1'də 4'ün yerinə isə 4'də 1 yazıram. Surətlə məxrəc yerini dəyişir. Bu da olur 12 ilə 4 ixtisar gedir. 4'ü 4'ə 1. 12'ni də 4'ə 3. 5'də 3 vurulsun 1'də 1 də elə 1 deməkdir. 5'də 3'ü 1'ə vursaq 1 eləyər. 5'də 3. Deməli, bunu böləndə biz x bərabərdir 5'də 3 alırıq. Siz yoxlamanı yazanda x'in yerinə burada 5'də 3 yazıb yoxlayırsınız. Yenə də 8'in ardıdır bu. Bunları mən eləmişəm. Yoxlamasını da bax görürsüz qırmızına yazmışam. Arada bax belə bir sarı xətt də çəkmişəm ki, qarışmasın uşaqlar. Baxın, bəlkə yaxşı görünmür. Biraz yuxarı qaldırıram. Pozulur da ekran. Belə. Burada da bir qırmızıyla xətt çəkək. Bəli, yox, lazım deyil. 1, 2, 3, 4. Bu da bunun yoxlanması. Bu 8-ci idi. 9-cu misalda nə deyilir?
Burada bunu mən üstünə xətt çəkirəm. Bu biraz çox xırdalığa getməyək, rahat bir yol üçün. Bunu çətin yol idi, rahat yolu seçirəm sizə uşaqlar. Bu saatlarda bəzi ümumiyyətlə müəllimlər tənliyin yeni üsulla olunması keçilir. Ancaq uşaqlar tələb eləyir ki, müəllimimiz deyir, elə köhnə üsulla eləyin. Əvvəllər dərsliyə salınmırdı o. 7-ci, 8-ci sinifdən sonra başlayırdı o tənliyin yeni üsulla. İndi isə 5-ci sinifdən uşaqlar belə izah edirsən başa düşmür. Ona görə də ən azı siz bu köhnə bildiyiniz üsulla eləyin, mükəmməlləşdirin onu. Ki bunu da yaddan çıxarmayaq. Ən azı köhnə yeni salınan üsulu öyrənərik, başa düşmərik. Bunu da can da eləmirik, bu da yadımızdan çıxar. Ona görə mən yenə də videonu köhnə üsulla, çünki müəllimlər də belə istəyir. Deməli, birinci bununla başlayıram. Burada 2 vuruq görürsünüz uşaqlar. Bunu vurub açmayacağım. Bir vuruğumuz 3'dür. Ben bunu geniş formada bak burada göstereyim. Belki ekranda kiçikdir. 3 vurulsun mötərizədən. X üstə gəl 7. Bərabərdir 36. Bak budur tənliyimiz. İnşallah. 2 dənə vuruq var. Biri 3'dür. Biri isə mötərizədir. Deməli, vuruqlardan biri məchuldur. Bu məchuldur. Bu məchul vuruğu tapmaq üçün 36-nı 3'ə bölürəm. Yəni, x plus 7 məchul vuruq. Baxmayaraq ki, 2 dənə həddi var içində. Mən bunu bir hədd kimi götürdüm. Bərabərdir 36 bölünsün 3'ə. Bu da 12 eləyər. X plus 7 bərabərdir 12. Bax, bu qaydada eləyəcəyim uşaqlar. Mən izahını elədim. İndi burada davam eləyirəm. 2 dənə hədd var. Vuruqlardan biri məchuldur. Bu vuruq, məchul vuruq bərabərdir. X üstə gəl 7 bərabərdir 36 böl 3'ə. Çünki tənliyin qaydası budur. X plus 7 bərabərdir 12'yə. Yenə indi toplananlardan biri məchul oldu. Bu zaman cəmlə verilən toplanan çıxılır, məlum toplanan. X bərabərdir 12 çıx 7. 5 eləyər bu da. X bərabərdir 5'ə. Deməli, doğrudan da 5'in üstə 7 gəlsək eləyər 12. 12'ni də 3'ə vursaq 36. Bu deməli düzgün bir. Bu ışıqları da artırıram, azaldıram. Ne edirəm? Elə bu video rəngi biraz yaxşı çıxmır. Belə qalsa bəlkə yaxşıdır. Aha. Burada mən yenə də qırmızı ilə xətt çəkeyim. Yoxlanmasını bizdən tələb eləyirmi? Misal 9'da. Misal 9'da cavabı yoxlayın deyir. İndi artıq siz yoxlamanı bilirsiniz uşaqlar. Bu birinci misalımız bura qədər. Yerimiz var da yoxlaya bilərik. Bəli. Yoxlanması üçün yerimiz var. Yoxsa bu təzə misaldır. Bu təzə misaldır artıq. Yoxlaması üçün yer yoxdur. Bunun üstünə xətt çəkək. Olacaq 12 bölünsün 4'ə. X çıx 5 bərabərdir 12 bölünsün 4'ə. Bu xətt yoxdur uşaqlar. Bu tənlikdir. Bu da davamıdır. Bu xətt yoxdur. X çıx 5 bərabərdir 3'ə. X bərabərdir 5'in 3'ün üstə 5 8'ə. 8 çıx 5 yoxlamasını burada yazmaq olar. Bax, bu növbəti tənlikdir uşaqlar. Bax, tənliyimiz buradan başlayır. Burada qutarır bu. Tənliyimiz buradan başlayır. Bax, burada. Burada da yoxlama. Bu xətti nəzərə almayın. Tənlik, həlli yoxlaması.
X'in yerinə yazıram 8 mötərizədə. Çıx 5, vur 4. 3 eləyər, 4'ə vursam bərabərdir 12. Doğrudan da 12 eləyər. Yenə də vuruqlardan biri məchuldur. Bölmə əməli ilə. X plus 13 bərabərdir 14 böl 2'yə. X plus 3 bərabərdir 7'yə. X bərabərdir 10'a. 10 mu? Yox. 10'un üstə 3. Nəsə səhv elədik bəlkə. 7. X plus 3 bərabərdir 7. X bərabərdir 7 çıx 3. X bərabərdir 4'ə. Yoxlanması. Tənliyimizin şərti budur başda. 7 üstə gəl 3. 3 mötərizədə vur 2. Yox, x 7 tapdıq. Tənliyimizi 4 tapdıq. 4. 4 üstə gəl 3. 7 vur 2 bərabərdir 14'ə. Bugün bir neçə dərsim olub deyə artıq yorğunluq özünü göstərir uşaqlar. Başa düşməyən uşaqlarla çalışır adam. Yorulmaqdan nə özləri başa düşür, nə də əl çəkib getmək istəyirlər uşaqlar. Deməli, davam eləyək. Tənliyimiz budur. Burada isə köhnə tənliyimiz qurtarır. Yeni 2 tənliyimiz qalıb. Bax, bir bu, bir də bu. İkinci vuruq, vuruqlardan biri məlumdur, ikinci vuruq məlum deyil. Hasili bölürəm verilən vuruğa. X minus 2 bərabərdir 1,5 böl 5'ə. X çıx 2 bərabərdir 1,5'i 5'ə bölsəm 0,3 alınacaq. Aha, 0,3. Onda x çıx 2 0,3'dürsə x bərabərdir 2 üstə gəl 0,3. Bu da eləyər 2,3 vur 5. Belə olar. Bəli. X çıx 2 bərabərdir 1,5 böl 5. 0,3. Düzdür. Belə davam eləyirəm. X bərabərdir 0,3 üstə gəl 2. X bərabərdir 2,3. Bu tənliyi də eləyək. Yenə də vuruqlardan biri məchuldur, bölmə ilə 18'dir bu. 18'i böləcəm 3'ə. X üstə gəl 1 bərabərdir 18 bölünsün 3. 18'i 3'ə bölsəm 6. X plus 1 bərabərdir 6. Bərabərdir 6. X neçədir ki? Üstünə 1 gələndə 6 eləyir. X 5'dir. X bərabərdir 6 çıx 1. X bərabərdir 5. Bunun yoxlaması üçün yerimiz var. Yoxlanması. Yerinə 5 yazaq. 5 mötərizədə. Üstə gəl 1. Vurulsun 3'ə. Bərabərdir 18. Bu doğru bir yoxlamada biz doğru cavab aldıq. 9'un ardı. Yenə də burada vuruqlardan biri məchuldur. 14'ü 2'yə böləcəm. Bunun 7'yə bərabər olduğunu. Belədə də görürsünüz ki, uşaqlar bu 7'dir. 7'ni 2'yə vurublar 14. Deməli bu 7'dir. X çıx 4 bərabərdir 7. Bu sən yazmadım. 14 bölü 2'ni yazmadım. Onda 7'nin üstə 4 gəlsən, bunu 11 taparam. 11'dən 4 çıxsam 7 olar. X bərabərdir 7 üstə gəl 4. X bərabərdir 11. Yoxlamasını da yazmağa yerimiz var. Özünüz yazarsınız. Bölünən, bölən qismət. Bölünən məchul olanda vurma ilə tapılır. X plus 3 bərabərdir 5 vurulsun 2'yə. X plus 3
X üstə gəlir 3. Mən plus deyirəm. Bəzən görürsən. Bərabərdir 10-a. X də bərabərdir. Toplananlardan biri məchul olsa, cəmdən verilən toplanan çıxılır. 10 çıx 3. X bərabərdir 7. X-i 7 tapdıq. Bir tənliyimiz də burada qalıb. Lan arasına xət çəkirəm. Belə. Tənliyimizi də burada eləyəcəyim. Yenə də qismət. Birinci bölünəni tapmaq üçün vurmaq lazımdır. 7-ni 4-ə vururam 28. 28-i 4-ə bölsəm 7 olar. X minus 3 bərabərdir 7 vur 4. X minus 3 bərabərdir 28. X də bərabərdir. Toplamalıyam 28-dən 3-ü. 31. Burada qutarırıq. 9 qutarır. 10-cu. 10-cuda görək neçə misal var. 10-cuda da çoxdur. Bəli. Bu əslində yeni üsul üçün çox yaxşıdır. İndi belə x bölü 2 çıx 4 bərabərdir 1. Bu x bölü 2 5'dir də uşaqlar. 5'dən 4 çıxıblar 1 alınıb. X bölü 2 bərabərdir. Bu bir dənə azalan çıxılan fərq. Bunlar toplanacaq. 1 üstə gəl 4. X bölü 2 bərabərdir 5'ə. X bərabərdir 10'a 10'dur. Buradan da devam edirəm bu cürlə. X bölü 2 çıx 0,4 2,6'ya bərabərdir. X bölü 2 burada da yenə də çıxmadı həmin qaydada. Deməli toplamala eləyirik. Bunları toplayacağım. X bölü 2 bərabərdir 2,6 0,4. Üstə gəl 0,4'ə. X bərabərdir. X bölü 2 bərabərdir 3'ə. Yəni bu 6'dır. 6'nı 2'yə bölüblər 3 alınıb. X bərabərdir. Bölünməli, nəsərdir? Bölməli tənlikdə də bölünən məchul olanda vurma ilə tapılır. 3 vurulsun 2. X bərabərdir 6. 10-cudan 2 misal idi bu. Devam edirəm. Bu işıq məsələsi biraz deyəsən telefondandır. Düzəltmək lazımdır yəqin ki. Növbəti videolarda yaxşı olar. Yenə 9'dur bu 9. 9'dan 7 çıxıblar 2 qalıb. Yəni x bax özünüz bu cürdə yanaşın uşaqlar. Rəqəmlərdən asılı qalmayın. Məsələn bu 9'dan 7 çıxıblar 2. Məsələn x bölü 3 bərabərdir 9 deyə bilərik, yaza da bilərik. Amma məsələnin tənliyin yazılma şərtinə görə biz bura 7 üstə gəl 2 yazmalıyıq. Sonra 9'u yazmalıyıq. 9'a. X bərabərdir. Burada başda bölmə əməlində birinci, yəni bölünən məchul olanda vurma ilə tapılır. 9 vur 3. X bərabərdir 27'yə. Yenə də həmin qaydada, həmin formada olandır. Yenə də x bölü 3 7'ni yerinə 0,4'dür, 2'nin yerinə 1'dir. X bölü 3 bərabərdir. 1 üstə gəl 0,4. X bölü 3 bərabərdir 1,4. X bərabərdir. Vurmalıyıq bunları. Deməli 1,4'ü 3'ə. 3'ə. 14'ü 30. 5,2 eləyəcək bu da. 5,2. 3. 4,2 daha doğrusu.
4,2 x bərabərdir. 14'ü 3'e vursam 10'u 3'e 30, 4'ü de 3'e 12. 4,2. Buradan yenə mən xətlə bu tənliklərin arasına xət çəkim. Yoxlanması da tələb olunur, amma da özünüz yazın. Çətin deyil, yerinə qoyub yazmaqdır, həll eləmək deyil. Bunları eləmişəm uşaqlar. Bu tənlikləri eləmişəm. Yoxlaması da var, burada da yoxlaması var. Dəftəri bir də əvvəldən göstərim sizə. Misal onun ardı. Misal onun əvvəli. Bəli, burada da var. Onun ardı burada da var. X üstə gəl 2, üstə gəl 1 bərabərdir 4. İndi bu biraz sizi çaşdıracaq. X üstə gəl 2, üstə gəl 1. Bəlkə mən misalı səhv yazmışam. 10-cu misala bir də baxın. X üstə 10-cu misal. Hansı misaldır bu? Axırıncıdır mı? Axırıncıdan 4-cü. X üstə gəl 2. Yox, daxı elə bir misal mən buraya yazmışam. Şimdi bu qalsın. Bunu taparam, qoy bunları eləyim mən. Bunu kitabdan tapıb yazarım. Bu səhv yazılışdı. X üstə gəl 2, üstə gəl 1 bərabərdir 4. X bölü 3 üstə gəl 0,4'də. Mən bunu niyə belə yazmışam? X bölü 3 üstə gəl 0,4 bərabərdir 4'ə. Bu misal səhvdir. Sonra bu 4,5. X bölü 2 üstə gəl 1. X bölü 2 bax bu böldü. Üstə gəl 1 bərabərdir 4. Bax bu bölmədir. Yenə də bunu bir toplanan götürürəm. Bunu da bir toplanan götürürəm. Bu toplanan verilməyib. Bu toplanan bunların cəmdən biri çıxacağam. X bölü 2, mən burada üstə gəl yazmışdım. Bərabərdir 4 çıx 1. X bölü 2 bərabərdir 3'ə. X bərabərdir. Bu neçə olar sizcə belə baxanda? 6'dır da 6'nı 2'yə bölsək 3. 3'ü də 2'yə vurub 6'nı tapırıq. Ki x bərabərdir 6. 10'uncu da məncə cavabı yoxlayın. Bir neçəsini yoxladıq. Qalanları özünüzü, müəllim hamısını tələb eləyirsə özünüz yoxlayın. Yenə 2 toplanandır. Bunu bir toplanan götürürəm. Bunu da bir toplanan. 2 toplanan, bu da cəm. Cəmdən bunu çıxacağam, bu olacaq. X bölü 2 bərabərdir 4,5 çıx 0,5. X bölü 2 bərabərdir 4 tam. X da 8'dir. 8'i 2'ye bölsəm 4 düşər. X bərabərdir. Bu dəfə 4'ü 2'ye vurub 8'i alıram. X bər. Ben burada 8 yazdım. X olmalıdır burada. X bərabərdir 8. Yerimiz qalarsa bu iki dənənin yoxlanmasını yazacağam uşaqlar. Ya bunun işığı gedir, ürəyi gedir. Belə qalsın da. Deməli, x bölü 3 bərabərdir 7 çıx 2. X bölü 3 bərabərdir 5'ə 15'dir. Bunu buna vurup 15'i alacağım. X bərabərdir 5 vur 3. X bərabərdir 15. Yoxlamasını da yazmaq olar. X'in yerine yazıram 15. Tənliğimizin şərti budur. 15 bölü 3. 15 bölü 3. Üstə gəl 2. 15'i 3'ə bölsəm eləyər 5. Üstünə də 2 bərabərdir 7. Əgər biz tənliğin cavabını səhv tapsaq, X'in yerine 15 yox 10 tapsam, onda bu cavab düzgün olmayacaq. X bölü 3 yenə də toplananlardan biri məchuldur.
cəmdən verilən toplananı tapıb çıxıram. X böl 3 bərabərdir. 4 çıxılsın 0,4. X böl 3 bərabərdir. 3,6 çıxanda X bərabərdir. Vurmaq lazımdır. 3,6 vurulsun 3'ə. Bu da 36'nı 3'ə 108. 10,8. 10,8 eləyəcək. 10,8'i 3'ə bölsəm eləyəcək. 3,6. Üstünə də 0,4 gəlsəm 4 eləyər. Yoxlanmasıydı bu, şifah elədim. 11. 11'də bizim neçə misalımız var? Görək. 11'də də 8 misalımız var. 2x üstə gəl 4x. Bu olacaq 6x bərabərdir 12. X bərabərdir 12 bölünsün 6'ya. Belə yazdım. Belə də olar. X bərabərdir 2'yə. 2'ni 2'yə vuraram 4. 2'ni 4'ə vuraram 8. 4 ilə 8 12. Yoxlamasını da yazmıram. Burada yoxlanmasını tələb eləyirmi? Neçə idi? 11'də. Tənliyi həll edin. Ne eləməklə? Sol tərəfini ifadəni dəyişdik. Bəli. Toplamaqla. 3x bu da 1x. Bu sol tərəfdir. Olacaq 4x. Sadələşdirin sol tərəfi. Bərabərdir 20'yə. X bərabərdir. Vuruqdur burada. Vuruqlardan biri məchul-dursa hasil verilən vuruğa bölünür. 20 bölünsün 4'ə. X bərabərdir 5'ə. Sadələşdirdik. Toplamaları getdik vuruq şəklinə yazdıq. 7x-dan 3x çıxsam qalar 4x. Bərabərdir 2,4'ə. Vuruqlardan biri məchul olanda hasil verilən vuruğa bölünür. X bərabərdir 2,4 bölünsün 4'ə. Bu da 0,6 eləyəcək. 0,6. Yerimiz çox olduğundan mən burada yoxlamasını da yazıram. Yoxlaması. X'in yerinə yazıram 0,6. 7 vurulsun 0,6. Çıx 3 vurulsun 0,6. Bərabərdir. Bu altdan yazaq onda. Burada yer olmayacaq. Bu da bərabərdir. Eləyər 2,4'ə. Yoxlamasıydı bunun. 4-cü tənlik 6x çıx bir dənə x olacaq 5x. Bərabərdir 15'ə. X bərabərdir 15 bölünsün 5'ə. X bərabərdir 3. X'i 3 tapdıqsa xət çəkib yoxlamasını yazarıq. X 3'dür. 3'ü vururam 6'ya. 18. 6 vur 3. Çıx 3. 18'den 3 çıxsam elə 15 qalar. 15 bu da 15. Bərabərdir. Davamı buradadır. Bu tənliyi mən niyə yazmamışam? 11'in ardı. Axırdan 4 tənlik. Kitabda yəqin ki pozuntular var. Axırdan 4 tənlik. 5x üstə gəl 4x. Bu da eyninci. Eynincidir mi? Bəli. 5x üstə gəl 4x. 4x çıx. 3 bərabərdir 6. 5x'dan 4 dənə x'i çıxsaq 1x qalar. Yəni x qalar. X çıx 3 bərabərdir 6. 9'dur bu. 9'dan 3 çıxıblar 6. X bərabərdir 3 üstə gəl 6. X bərabərdir 9. Burada da 2x, bu da 1x. 3x. Sadələşdiririk. Üstə gəl 7 bərabərdir 19. Birinci toplanan verilməyib. Cəmdən verilən toplananı çıxıram. 3 vur x bərabərdir. 19'dan 7 çıxsam 12 qalar. X da bərabərdir 12 böl 3'ə. X bərabərdir 4'ə. Bu tənliklərə baxıram. Sadələşdirib, yəni buranı qısaltmaq lazımdır. 8x-dan 2x çıxıram 6x.
üstə gəl 5 bərabərdir 17. 6x bərabərdir. Toplananlardan biri məlumdur. Məlumdur, bu məchuldur. 17-dən 5-i çıxacam. 17 çıx 5. 6x bərabərdir 12-yə. X bərabərdir 12 böl 6. X bərabərdir 2-yə. Doğrudan da x'in yerinə 2 yazsaq, 2 dənə 8, 16. Bu da 4. 2-ni 2'ye vursam 4. 16, 4, 20. Ha, yox, 16'dan 4 çıxıram. 12, üstünə 5 gəlirim, 17. Yoxlamasını burada yazıram. 8 vurulsun 2, üstə gəl, çıx. 2 vurulsun 2, üstə gəl 5, bərabərdir 17. Heç bu misalda yoxlamasını tələb eləmirdi deyəsən. 9x-dan bir dənə x-i çıxsam qalacaq 8x çıx 3 bərabərdir 1-ə. Deməli, burada toplamaq lazımdır. 8x bərabərdir 4-ə. 3 üstə 1 gəldim. X bərabərdir, vurmadırsa, 4 bölünsün 8 kəsir formasında yazsam, 4'ü 8'e bölsəm 2'də 1 eləyər. İxtisar olan 8'i 4'e 2, 4'ü 4'e 1. 2'də 1 də 0,5 deməkdir. 2'də 1 də yaza bilərsiniz. X bərabərdir 0,5 də yaza bilərsiniz. İkisindən birini yazın. Biri artıqdır. 11, 12, səhifə 17'də 12'dir. Hansı ədədə 2'yə vurub? Hansı ədədi? X ədədini 2'yə vurub alınan hasilə, yəni bunun cavabına 7 əlavə etdikdə, yəni üstünə 7 gəldikdə bərabərdir 10 alınır. Hansı ədədə? Siz hesablayın, tapın bunu. Bax, tənli idi. Tənliyi yazdım. Hansı ədədi 3'ə bölüb? X ədədini 3'ə bölüb, hansı ədədi? Hansı sözünün yerinə X yazıram. 0,2 əlavə etdikdə üstə gəl 0,2. Burada uşaqlar, bu bölümə vurma olanda mötərizə lazım deyil. Əgər burada toplama olarsa, toplamada, çıxmada mötərizə qoyulur. 0,2 hansı ədədi 3'ə bölüb, x-i 3'ə böldük, 0,2 əlavə elədikdə cəmdə 5'də 3 alınır. Bu da yeni bir tənlik. B-ci. Hansı ədədin 4 mislindən x ədədinin vururuq 4'ə. 4'ə əvvəldə yazıram. X'in hansı ədədin? X'in 4 misli, yəni 4'ə vurub 4 çıxdıqda bərabərdir 44 alınır. Fərq 44. Bu da 3-cü tənlik. Hansı ədədi 5'ə bölüb? Hansı ədəd sözünün yerinə x yazırıq. 5'ə bölüb 1,6 çıxsaq fərq deyirik buna. Çünki burada çıxma var. 5'də 2 olar. Bax, bunları siz tapacaqsınız uşaqlar. Mən bu videonu başdan ayağa danışdım, çəkdim, amma bəyənmə demədim. Əgər siz bilərsiniz, bəyənmək lazımdırsa bəyənin. Bəlkə də bu işığımız zəif olduğundan, görüntü zəif olsa bəyənməyəcəksiniz. Yenə də əgər sizə bir yararlı bir video olarsa istifadə eləsəniz, amma mütləq bəyənmək lazımdır. Gözəl balalar, sağ olun.